Bu da şərəfsizlərin satqolardı. Oğraşların satqolardı. Oğraşların satqolardı. Bəli. Bu da bizim heyətdir. İki dənə satqo var. Orada bir dənə də enterbeləri var idi. Cırıq-cırıq olub. Xeyir olsun. Gəl, gəl, sura. Bayrağı sancın, bayrağı sancın oğraşların. Bura dotlardı. Minamiyotların atıb qaçıblar oğraşlar. Tək, tək, tək sənə. Gəl ha. Allah, Allah. Gəl, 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 çox bina qaçıblar. Bu da korqan. Alına bilməyən, neçə 30 ildə ayaq basılmayan korqanımız.